Bugün 1 may Türkiyədə Əmək və İşçi Bayramıdır. Bəli, bayram olsa da hər il olduğu kimi bu ildə o qədər də bayram ab-havası hiss edilmir deyə bilərik. Çünki bugünün tarixi Türkiyə üçün olduqca bədbin ruhdadır. Hələ də həmin hadisənin üzərindən illər keçsə də, hələ də hər il hökumət tədbirlər görür. Ən böyük tədbirlərdən birisi İstanbulda məhz 1977-ci ildə olan hadisələrin yaşandığı Taksim meydanı bağlı olur və bu da turistlərin demək olar ki, bir günlərinin itməsi deməkdir. Çünki turistlər gəldikləri zaman xüsusilə Taksim meydanı ziyarət edirlər. Bəs nə baş verdi 1977-ci ildə? Türkiyədə 1 may qeyd olunan bayramlar sırasında idi və hər il insanlar meydanlara axışırdılar və həmin gündə o anları yaşamaq üçün Taksim meydanına Türkiyənin dörd bir tərəfindən insanlar gəlmişdi. İstanbulda böyük izdihamla bayram qeyd olunurdu. Ancaq çox sehirli bir şəkildə izdihamın içərisində silahlar eşidilməyə başladı axşama doğru və həmin hadisə, daha doğrusu bayram qanla bitdi. Müxtəlif mənbələrdə 34 və ya 36 nəfərin həlak olduğu bildirilir və 130 nəfərin isə yaralandığı. Hadisə olduqca böyük səs gətirdi. Ondan sonra bildiyiniz kimi Türkiyə tarixində vacib hadisələr baş verdi. Artıq 1980-ci ildə hərbi çevriliş oldu və Türkiyədə çox böyük qarışıqlığın olduğu dönəmlər idi. Ancaq üzərindən illər keçməsinə baxmayaraq hələ də 1 may günü Türkiyədə biraz hər kəs diqqətli yanaşır. Xüsusilə də dövlət bu sahədə çox diqqətlidir ki, hər hansısa bir miting qanla bitməsin. Çünki hər il baxmayaraq ki, bağlı olur Taksim meydanı, insanlar Taksim meydanına yürüşə çıxır və müxtəlif qruplardan olan insanlar nəzarətə götürülür polis tərəfindən. Bu il isə 1 may günü Türkiyədə olan işçilərin problemlərinin müzakirəsi üçün müxtəlif toplantılar düzənləndi və çalışılır ki, 1 may gününün o qanlı xatirəsi nisbətən daha yumşaldılsın və 1 mayın əslində fəlsəfəsinin nə olduğu insanların diqqətinə çatdırılsın və o qanlı hadisələr get-gedə yaddan çıxarılsın. Bir daha qeyd edeyim ki, hər il olduğu kimi bu ildə İstanbulda Taksim və Beşiktaşa gedən, o cümlədən Şişliyə gedən bütün yollar bağlıdır. Bu da əlbəttə ki, turistlər üçün kədərli bir xəbərdir. Burada yaşayan insanlar üçün o qədər də dəyişiklik olmasa da, çünki bugün rəsmi olaraq bayramdır və qeyri-iş günü sayılır.